لا إله إلا الله لا إله إلا الله لا إله إلا الله. Demə mən bu yolu gedə bilmərəm, əvvələn namid olma, ged. Ged, dayanma, gedə bilərsən, demə gedənmərəm. Gedə bilər insan. Əlləş gedəsən, gedə bilərsən. Üzrə dinəm, mən gedə bilirəm. Aciz görsətmə özü üçün Allah insanı aparır. Sən yola düşdün, özü çəkib aparacaq. Sən fəqət qolu çırma, yola düş, amad ol, bir də görəcəksən vətənindəsən, aparıblar. Rahat ol. Şeytan insana çətin görsədir bu yolu getməyi. Çətindir, asandır. Bu yola düş, demə malı tural və rəbbül ərbab, namid olma. Əgər də ehsas əcrəysin, Allah bu vəsilə qərar verib bu aləmdə. Ruz-u cümə denən, səlamun ələ aliyasın.